Hal-hazırda biz Dövlət Sərhəd Xidmətinin Qazax rayonu ərazisində yerləşən ön təmas xəttindəyik. Hal-hazırda hiss edirik ki, qoşunlarımız ön mövqeyləri daha əlverişli ərazilərə çıxartmaq üçün onların mühəndis istehkam təminatı ilə məşğuldurlar. Göründüyü kimi qoşunların ön xətti hazırda əvvəlki, yəni bu ilin mart ayına olan nisbətdə ən azı 500-700 metr məsafədə önə çıxarılıb. Dövlət Sərhəd Xidmətinin ərazidə olan qoşun birləşmələri mövqeylərini daha da ermənilərin yerləşdiyi ərazilərə, yaxın olan mövqeylərə köçürməklə məşğuldurlar. Bu ərazidə aparılan mühəndis istehkam işləri tam təhlükəsizlik qaydalarına riayət olunmaqla keçirilir. Texnikaların hərbi təyinatlı xüsusi istehkam texnikalarının, səngərlərin, valların içi ilə hərəkəti tam təhlükəsizdir. Hazırda gördüyünüz kimi qoşunların təhlükəsizliyi üçün heç bir təhlükə törədilmir. Yaxın vaxtlarda baş verən silahlı atışmalar nəticəsində düşmənin bir əskər bizdən yaralanmasına baxmayaraq, düşmən bir neçə nəfər yaralı və iki nəfər itki verərək buradakı, belə deyək, aktiv fəaliyyətlərinə son vermişdir. Burada olduğumuz müddətdə düşmən tərəfindən heç bir təxribata meyilli xarakterlər hələlik hiss olunmur. Lakin bu istisna deyil. Ona görə də ərazidə mühəndis istehkam işlərinin davam etdirilərək tam başa çatdırılması, mövqeylərin maksimum olaraq düşmənin mövqeylərinə yaxınlaşdırılması fəaliyyətləri davam etdirilməli, işğal altında qalan hissələrinin azad edilməsi üçün tədbirlərin görülməsi məqsədə uyğundur. Ərəbət verdi ki, önə hərbi döyüşdə kimi, hazırda hərbi ekspert kimi və ümumiyyətlə sərhəd qoşunlarının hazırda təmas xəttində sərhədin mühafizəsi və müdafiəsi necə qiymətləndirirsiniz? Günün tələbinə uyğundur. Biz gün ərzində demək olar bir neçə istiqamətdə olduq. Bura ilk istiqamət deyil ki, ziyarət edirik. Əskərlər üçün yaradılan məişət şəraitindən başlamaq istəyirəm. İdeal bir şərait hər bir məntəqədə, hər bir zastavada şəxsi həyatı üçün ideal bir şərait. Yəni, elektrik, su, qaz təchizatı, çörəyin məntəqələrdə pişirilməsi, yeməyin orada yüksək keyfiyyətlə ev şəraitində olan mətbəxdə, ev şəraitinə uyğunlaşdırılmış mətbəxlərdə hazırlanması, bütün bunlar bizim olduğumuz yerlərdə, kadrlarda öz nəticəsini tapır. Ərzaq anbarının vəziyyəti, şəxsiyyət üçün hamam və s. Yəni, şəxsi heyətin normal döyüş fəaliyyəti aparması üçün bütün şərait yaradılır. Bu isə döyüş qabiliyyətinin yüksək səviyyədə saxlanılması üçün başlıca şərtlərdən biridir. Şəxsi heyətin silah-sursatla təchizatında heç bir problem yoxdur. Hər bir posta məntəqədə oradakı xidmət edən şəxsi zabit və gizir heyətindən başqa baş idarənin güclü nəzarəti altında yüksək çinli zabitlər əskərlərin xidmət aparmasına davamlı olaraq nəzarət edir. Bu barədə müvafiq kitablarda qeydlər aparılır. Və hesab edirəm ki, sərhəd qoşunlarının burada yerləşdirilməsi ümumilikdə Azərbaycanın hərbi potensialının daha da artmasına səbəb olub. Bunu qeyd etmək çox vacibdir. Biri var sadəcə olaraq sərhəddə durub, stabil bir sərhəd postunda xidmət aparır əskər. Digər hissəsi isə əskər əlində silah piyada qoşunlarının analogu kimi sərhəd təmas xəttində, artıq təmas xəttində, döyüş şəraitində aktiv hərbi fəaliyyətlərdə iştirak edir. Bu, bizim silahlı qüvvələrinin mülkdə potensialının artmasına xidmət edir. Bunda da sərhəd qoşunlarının payı kifayət qədər böyükdür. İkinci bir tərəfdən biz görürük ki, heç də sərhəd qoşunlarımızın apardığı həm mühəndis istehkam işləri, həm məişət şəraitin yaxınlaşması, həm döyüş hazırlığı tədbirləri heç də digər qoşun birləşmələrindən geri qaldı.
Bunların toplam vahidi isə ümumilikdə ordumuzun, ölkəmizin mühafizə və müdafiə imkanlarının genişlənməsi deməkdir. Sərhəd qoşunlarının hazırda ön xəttdə belə deyək də bir hərbi ekspert kimi nələrin də olmasını məqsədə uyğun sayırsınız? Deməli, sərhəddə hansı faktorlara diqqət yetirilməsinin, daha ciddi diqqət yetirilməsinin vurğulamaq istəyərdim. Birinci, hər bir ərazidə düşmənə qədər olan real məsafələr, düşmənin atəş nöqtələrində yerləşən güc və vasitələrinə uyğun silah, sursat və texnikaların ön xəttə yerləşdirilməsi. Atıcı silahların, istifadələrində olan şəxsiyyətən atıcı silahların atəş məsafəsi düşmənə qədər olan məsafədən ən azından az olmamalıdır. Bu isə davamlı olaraq düşmənin belə deyək, məhv etmə radiusunda saxlanılmasına, onun belə deyək, özünü heç bir zaman Azərbaycan torpaqlarına olan iddiasında rahat yatmamasına səbəb ola bilər. Bunlar çox vacibdir. Düşünürəm ki, bunlar tək mənim fikrimdir. Komandanlıq da bunu bilir və nəzərə alır. Sadəcə getdikcə bu silahların sayını, onlardan belə deyək, istifadə olunacaq atəş sıxlığını, onların istifadəsi nəticəsində əldə ediləcək atəş sıxlığını daha da artırmaq məqsəd uyğundur. Bax, belə deyək də, hazırda postlardan birində siz və qarşı tərəfi də düşmən tərəfində izlədiniz. Sizcə, ümumiyyətlə, düşmən necə, hansı mühəndis istehkam işləri görür? Yəni, düşmənin də... Bəli, deməli, burada belədir. Əslində qalarsa, düşmən burada verdiyi itkiləri, başladığı istehkam işlərini sadəcə hakimiyyət dəyişikliyində kimlərəsə xoş gəlsin deyə bir bura təmas xəttidir. Təbii ki, burada aktiv müharibələri Azərbaycan etmək istəməzdir, amma istəyərlərsə cavabını alarlar. Burada düşmən ön xəttlərini geri çəkməklə Azərbaycan ordusunu belə deyək, daha əlverişli mövqeylərə çıxmağa sövq elədi, lakin tam əksi baş verdi. Hal-hazırda özünüz də görürsünüz, düşmən mövqeyləri bizdən haradasa hündürlük miqyasında 100-200 metr aşağıda və bu komanda məntəqəsindən 500 metrədə. Amma mövqeylərimiz hal-hazırda, diqqət edin, o qaraltılar olan yerlər, qərargah, hamısı bizim qüvvələrə aiddir. Biz onları sanki daha yüksəklikdən birbaşa artilleriyanın, zirehli vasitələrin atəş belə deyək, məsafəsində saxlayırıq. Digər tərəfdən isə şəxsiyyətin atıcı silahlarla onlara daha da yaxınlaşmasını təmin etmişik. Düşmən göründüyü kimi gündüz saatlardır, qarın işlərində demək olar ki, məşğul olmur. Bunu daha çox gecə saatlarına sala bilirlər. Amma yenə də deyirəm, onların mövqeylərində yaxınlaşmaya meyillilik özlərini daha da çətin vəziyyətə salmaları nəticələrini. Belə ki, düşmən özünü daha da açıq mövqeylərə çıxarıb, mövqeyləri ağabbaq buradan görünür kadrlardan da daha ciddi öz maskalanmasını pozur və belə deyək, əyəq altda qalıb, aşağıdan yuxarı savaşmaq elə də asan deyil. Yandığımız mövqeydən burada olan düşmən məntəqələrinin hamısı həm zirəhli, həm artilleriya vasitələrinin, həm də atıcı silahların atəş məsafəsindədir. Birbaşa artilleriya tuşlamasının tətbiqi isə tamamilə mümkündür.